Bu ilin ilk ayında, yəni yanvarda, Azərbaycanın ümumi ixracı 3,1 milyard ABŞ dolları təşkil edib. Bunun 232,2 milyonu qeyri-neft sektor üzrə ixracın payına düşüb. Qeyri-neft sektor üzrə ixrac 2021-ci illə müqayisədə 86,2 milyon ABŞ dolları və ya 59% artıb. Qeyd olunan dövr ərzində meyvə-tərəvəz məhsullarının ixracı ötən ilin eyni dövrü ilə müqayisədə 15,8 milyon ABŞ dolları artaraq 52,8 milyon ABŞ dolları təşkil edib. Artım həm də kimya sənayesində qeyd alınıb. Daha dəqiq, söz gedən sahədə artım tempi 9,13 dəfə olub. Bu onu göstərir ki, Azərbaycanın kimya sənayesi ümumilikdə digər sənaye sektorlarına münasibətdə daha rəqabət qabiliyyətli və daha gəlirli olmuşdur. Və bir məsələni də nəzərə almaq lazımdır ki, Azərbaycanın ötən ilin yanvar ayı pandemiyanın deməli davam etdiyi aylara təsadüf edir, 2021-ci ilin yanvar ayı və müəyyən normallaşma dönəminin də siqnallarının gəldiyi bir ay kimi biz onu qiymətləndirə bilərik. Kimya sənayesi ilə yanaşı pambıq lifi ixracı 56,4%, alüminium və ondan hazırlanan məmulatların ixracı da artaraq 56,5% təşkil edib. 2022-ci ilin yanvar ayı ərzində yeyinti məhsulları üzrə ixrac da ötən ilin müvafiq ayı ilə müqayisədə 31% artaraq 60,2 milyon ABŞ dolları, qeyri yeyinti məhsulları üzrə isə 71,9% yüksələrək 172 milyon ABŞ dolları olub. Mütəxəssislər hesab edir ki, qeydə alınan bu artım göstəriciləri ölkəmizin gələcək dünya çağırışlarına cavab verməsi baxımından olduqca vacibdir. O cümlədən bizim Azərbaycan artıq məhz investisiyalar qoymalıdır. Yeni avadanlıqların alınması, daha məhsuldar istehsal proseslərinin həyata keçirilməsi. Çünki 2022-ci ilin ilk 6 ayından sonra 2023-cü il Dünya Bankı, Beynəlxalq Valyuta Fondu tərəfindən ki, iqtisadi artım və ticarət artımı göstəriciləri bir qədər indirilib. Bu nəyin mesajdır? Bu mesajdır ki, inflyasiyanın cilovlanması istiqamətində aparılacaq addımlar müəyyən qədər artımın azalmasına gətirib çıxardacaq. Bütün bunlar isə məhsul üzərindəki rəqabəti artıracaq, nəticədə qiymətlər enəcək. Başqa sözlə, tək qiymətin deyil, həcmin artması ilə də əlavə dəyər formalaşacaq. 2022-ci ilin sonlarına doğru ixracın artırılması istiqamətində növbəti addımların atılacağı da gözlənilir. Rövşən Əliyev, Sehra Cazadoğlu, İqtisadiyyat Xəbərləri.